Uhud döyüşü idi, hamı qaçmışdı. Peyğəmbər deyirdi, hara qaçırsınız, qaçırdılar. Peyğəmbər tək qalıb, ya Həzrət Əli əleyhissalam bir nəfər oyla dayanıb vuruşur. Peyğəmbər salvatullah ona dedi ki, sən get. Dedi ki, hara gedim? Narahat olma, razıyam səndən, get. Bir addım attı, dayandı, dedi ki, bəs bu Əli neynir sənin yanında? Peyğəmbər salvatullah buyurdu ki, o heç də o Əlidir, sən get. Deyib, dayandı, dedi, yox. Getmək yaxşıdırsa Həzrət Əli getsin, qaldı deyib vuruşdu. Bu dində belə cəhətlər var. Get deyir, yəni getmə. Biri gəldi dedi, ya Əmir əl-Möminlər əleyhissalamdan, Peyğəmbər aləmlərə rəhmətli dedi, bəli, bəs kafirlərə də buyurdu, bəli. İşarə ilə danışır ki, fürsət olsun, kafirlər də ayılsın. Desinlər, inşallah başa düşmədi. Əlinin əlindən tutur, deyir, sənin mənə nisbətin Harunun Musaya olan nisbəti kimidir. Fikirləşsən, Harunla Musanın nisbəti nədir? Bir qardaşdırlar, bir də onun canişinidir də. Musa gedəndə Harunu yerində qoyurdu. Fikirləşirsən, bu mənim Peyğəmbərin canişinidir.